Türkiyə ilə Rusiya arasındakı münasibətlər ortaq maraqlara və qarşılıqlı hörmətə söykənir. TASS xəbər verir ki, bu barədə Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib. Onun sözlərinə görə, hər iki dövlət arasında münasibətlərin müsbət dinamikada inkişafı davam edir. Rusiya ilə münasibətlərimiz xarici siyasətimizin vacib tərəfidir. Türkiyə ilə Rusiya Federasiyası arasındakı münasibətlər ortaq maraqlara və qarşılıqlı hörmətə söykənir. Rusiya ilə razılığa gələ bilməyəcəyimiz məsələlərin olmasına baxmayaraq, canlı dialoq aparmağa və ortaq məxrəcə gəlməyə çalışırıq. Dialoqumuz Dağlıq Qarabağda olduğu kimi, nəzərə çarpacaq nəticələr verməyə davam edir. Türkiyəli nazir bildirib ki, ölkəsi qarşıdakı dövrdə də Rusiya ilə bu strateji yanaşmaya sadiq qalmağa davam edəcək. Çavuşoğlu qeyd edib ki, 2020-ci ilin ilk 9 ayında Türkiyə ilə Rusiya arasındakı iki tərəfli ticarətin həcmi 14 milyard dollar olub. Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu nazirlikdə çıxışı zamanı Qarabağ məsələsinə toxunub. Haber Global məlumat verir ki, o bir daha Türkiyənin Azərbaycanın yanında olduğunu vurğulayıb. PKK üzvlərinin Qarabağda yerləşdirildiyini və mülki insanlara hədəf aldıqlarını göstərdik. Minsk qrupunun ətalətinə qarşı Azərbaycanın hüquqlarını müdafiə etdik. Azərbaycanın haqlılığı və ərazi bütövlüyü qeydə alınıb. Torpaqlarını geri alır. İşğal olunmuş torpaqlardan çıxmaq məcburiyyətində qalanlar geri qayıda biləcəklər. Naxçıvanla əlaqə yaradılacaq. Bu hüquqları qorumaq üçün meydanda olacağıq. Videoların davamı üçün YouTube kanalımıza abunə olmağı unutmayın.